Dekabrın 31-dən yanvarın 1-nə keçən gecə qaz sayğacları sıfırlanıb. Bu barədə Azərqaz İstehsalat Birliyinin yaydığı məlumatda bildirilib. Belə ki, smart kart tipli sayğaclar 31 dekabrdan 1 yanvara keçən gecə saat 00-dan etibarən avtomatik olaraq yenilənib. Yanvarın 1-dən həmin abonentlər üçün ödəniş 1200 kubmetrlik istifadə limitinə əsasən 12 qəpikdən həyata keçiriləcək. Mexaniki sayğaclardan istifadə edən abonentlərdə isə yenilənmə 5-6 yanvara dək reallaşacaq.